Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları. Bugün yenidən birlikdəyik və mən Azərbaycanlıya Milli Bilik Yarışmasının bütün yaradıcı heyəti adından sizi və eləcə də bu anda uzaq ölkələrdən bizi izləyən soydaşlarımızı ürəkdən salamlayırıq. Yarışmamızın maraqlı oyunları davam edir. Bugünkü bilik savaşı növbəti 10 intellektualımızın Azərbaycan haqqında biliklərini gənclərimizin qalib olmaq əzmini nümayiş etdirəcək. Əziz gənclər, bilik döyüşünə hazır olun, həyəcanınızı kənara atın, diqqətinizi səsləndirəcəyim suallara və verəcəyiniz cavablara yönəldin. Tövsiyələrimiz bu qədər. İndi isə mən sizi tamaşaçılarımıza təqdim etmək istəyirəm. Beləliklə, tanışlıq. Vüsal Əmirov. Jalə Əliyeva Cavad Cavadlı Xəyalə Neymətli Faiq Quliyev Gülxan Mustafayeva Səyyad Yusifli Pərvanə Bəşirli Cavid Zeynalov və Nail Həsənov Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirirəm. Bizim gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var.
Və əlbəttə ki, bizim milli bilik yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlar da tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkürlərimiz də bitdi. İndi isə əziz intellektuallarımız, mən sizə oyunumuzun qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından oyun əsnasında hər turun şərtləri haqqında mən məlumat verəcəm sizə. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında məlumat vermək istəyirəm. Seçim turumuzda mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq və biz artıq oyun turumuza keçəcək. Şərtlər aydındırsa, aydındır mı şərtlər? Elə isə gəlin başlayaq və diqqətli olun, seçim sualı səslənir. Siemens qardaşları, şirkəti 1865-ci ildə hansı rayonda kobalt zavodu inşa etmişdi? Vaxt getdi. Cavad Cavadlı birinci oldu. Cavad, buyurun sizin cavabınız. Məncə Gədəbəy rayonu. Gədəbəy rayonu. Səhvdir cavabınız. Vaxt getdi. Faiq Quliyev. Faiq, sizin cavabınız. Mənim fikrimcə bu Kəlbəcər rayonudur. Səhvdir cavabınız. Kobalt zavodu, kobalt zavodu inşa etmişdi Siemens qardaşları. Vaxt getdi. Nail Həsənov. Nail, mikrofona zəhmət olmasa. Mənim fikrimcə bu Mingəçevir rayonudur. Səhvdir cavabınız. Vaxt getdi. Pərvanə Bəşirli. Pərvanə xanım. Təbii ki, Daşkəsəndir. Təbii ki, bu Daşkəsən idi, düzdür. Hörmətli tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Pərvanə Bəşirlidir. Pərvanə xanım, buyurun. Pərvanə xanım, xoş gördük. Uğurlar arzulayırıq sizə və ilk öncə özünüz haqqında məlumat verin. Pərvanə Bəşirli, 1997-ci ildə İsmail rayonu Qubaxəli kəndindən anadan olmuşam. 2015-ci ildə həmin rayonun sahibə sınavına kənd tam orta məktəbinin ikinci sinifinə qəbul olmuşam, yəni birinci sinif oxumamışam. 2015-ci ildə həmin məktəbin məzun olub bitirmişəm. 640 bal toplamışam, sadəcə olaraq imtina etmişəm. Yenidən hazırlaşmışam, yenə imtina etmişəm və 2017-ci ildə 685 bal toplayaraq Prezident Yana Dövlət İdarəçilik Akademiyasının hüquq fakültəsinə qəbul olmuşam. Maraqlarıma gəldikcə hobbim futbola baxmaqdır, bədiyə sərə oxumaqdır. Bu qədər. Çox maraqlı gəldi mənə. Yəni, siz gözləyirdiniz ki, sizin topladığınız bal 680-dən çox olsun. Ona görə imtina edirdiniz. Xeyr, sırf hüquq olsun deyə. Necə? Hüquq fakültəsinə görə. Fakültəsinə görə. Bu fakültəni istəyirdiniz. İxtisasına görə. Aha, aydındır. Deməli, futbola baxırsınız və bədii əsərləri oxuyursunuz. Bir-birinə çox yaxın olan sahələrdir. Hansı komanda azarkeş deyirsiniz? Azərbaycanda Qarabağ, dünyada Real Madrid, Avropada da. Yaxşı seçimdir, bəli, bəli. Pərvanə xanım, nə deyim, uğurlar sizə. Və oyun turumuz haqqında qısaca olaraq sizə məlumat verim. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya. Mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və 20 saniyə sizə vaxt veriləcək düşünməyə çalışın bu 20 saniyə ərzində düzgün versiyanı cavabı tapın. Bu qədər. Şərtlər aydındırsa, gəlin keçək mövzu seçiminə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Pərvanə dil və ədəbiyyatı seçdi və biz Pərvanə ilə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Vaqif ağıllı, savadlı, hazır cavab və mərd bir oğlan idi. Bu sadə cümlədə hansı cümlə üzvü həm cinsdir? Vaxt getsin. Yox, getməsin, təyin. Getməsin, təyin. Bəli, təyindir, düzdür. Növbəti sual. Kim necə istəyirdisə, eləcə də yaşayıb işləyirdi.
Bu tabeli mürəkkəb cümlə zərflik budaq cümləsinin hansı növündədir? Tərz hərəkət. Necə? Tərz hərəkət. Tərz hərəkət budaq cümləsi. Tamamilə doğrudur. Ədəbiyyatla necə dağlamız? Super. Super hətta. Onu da asanlıqla cavab verəcəksiniz. Sual belədir. Üz vermə nadana, sir vermə pisə, axır qəlbin ya inciyə, ya küsə. Od bitər kök üstə, əsli nə isə, yovşan bəsləməklə çəmənzar olmaz. Bu qoşmanın müəllifi 18-ci əsrdə yaşamış bir aşıqdır. Cənubi Azərbaycanın Tikmədaş kəndindən olan bu aşıq kimdir? Mənim fikrimcə bu Xəstə Qasımdır. Biraz fikirləşim, Aşıq Abbas Tufarqanı ilə də qatışdıra bilərəm. Üz vermən, adana sir verməmsə, Xəstə Qasım. Fikriniz tamamilə doğrudur. Doğrudan da superdir aranız ədəbiyyatla. Pərvanə xanım, dil və ədəbiyyatı bitirdik və növbəti mövzu seçməliyik. Keçməliyik, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Pərvanə tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarix nə də superdir aranız? Sual belədir. 1225-1243-cü illərdə Şirvanşahlar dövlətini kim idarə edib? Vaxt getsin. Bilirəm, amma vaxt getsin. Fikirəşim. Vaxt getdi. Bilirsiniz, sən dərhal cavab verin. Təşəkkür edirəm. Dəqiqləşdirmək məqsədində isə. Üçüncü Fərbriz. Deməli, cavabınız? Üçüncü Fərbriz. Üçüncü Fərbriz. Düzdür cavabınız. Növbəti sual. 1919-cu ilin fevralında yaradılmış bu general-qubernatorluğun general-qubernatoru Bəhram xan Naxçıvanski təyin edildi. Söhbət hansı general-qubernatorluqdan gedir? Naxçıvan general-qubernatorluq. Düzdür. Və üçüncü sual. 1778-ci ilin yanvarında Quba xanlığına yürüş edən Gilan xanı kim idi? Hidayət xan. Hidayət xan. Bəli. Düzdür. Bu, deməli, üçüncü sual idi tarix və etnografiyadan. Bəli. Və ilki mövzuda olan altı suala cavab verdiniz. Və üçüncü mövzu. Mövzu seçimində diqqətli olun, iki köməyiniz də var. Belə, mədəniyyətlə aram yaxşıdır, amma ümumi mövzunu seçmək istəyirəm. Mədəniyyətlə aranız yaxşıdır, amma ümumini seçirsiniz. İncə sənətdən biraz rəssamlıqdan zətdən düşsə, bir şey olur. Olsun, bəs ümumi mövzudə rəssamlardan suallar elə bilirsiniz ki, düşə bilməz. Olsun, ümumi. Pərvanə ümumi mövzunu seçdi və biz Pərvanə ilə ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Məşhur fransız səyyahı və yazıcı, əlbəttə ki, Aleksandr Düma yazırdı. Bu yemək mənim səyahət boyu rast gəldiyim ən ləziz yeməkdir. Onu Fransada məşhur olan yeməklərin siyahısına daxil etmək olar. Bu hansı Azərbaycan yeməkdir? Vaxt getdi. Fransada yazıcı yemək. Sadə sualdır. Azərbaycan deyəndə elə ilk Qafqaz. Qafqazda da sevirlər, yəni bu kişilərin daha çox sevdiyi yeməkdir. Köməyiniz də var, bilmirsiniz sizə. Fikirləşdim. Kömək götürürsünüz. Kömək götürürsünüz. Buyur, bilən varsa. Rəşad Şahvərinov, Bakı Mühəndisliyi Universiteti, İqtisadiyyat və İdarə Etmə Fakültəsi, Magistr 1-ci kurs. Azərbaycanda səhv eləməmsə, kabab. Yəni bu yemək daha çox Fransa mətbəxində. Kabab. Rəşad deyir ki, bu kababdır. Kabab. Qəbul edirəm. Qəbul edirsiniz. Pərvanə xanım, bu təbii ki, kababdır. Düzdür.
Növbəti sual. Şəki ərazisində yerləşən bu qalaya yerli əhali arasında məğlub edilməzlik rəmzi olaraq Qız qalası və ya Qızlar qalası deyilir. Rəvayətə görə bu qalanın adı Nadir Şahın o necə qaladır ki, onu almaq olmur sualına cavab olaraq yaranmışdı. Bu hansı qaladır? Gələrsən, görərsən qalası. Gələrsən, görərsən qalası. Düzdür. Və üçüncü sual, ümumi mövzunun üçüncü sualı, o da 9-cu sual məndə. Ulu Öndər Heydər Əliyevin 16 avqust 2001-ci il fərmanına əsasən hər il 20 sentyabr bu peşə sahiblərinin bayramı kimi qeyd edilir. Söhbət hansı əlamətdar gündən gedir? Vaxt getdi. Heydər Əliyevin 16 avqust 2001-ci il fərmanına əsasən hər il 20 sentyabr. 20 sentyabrda nə baş verir? Heydər Əliyevin ən möhtəşəm layihəsi hesab olunur bu layihə. Kömək istifadə edəm. Versiyanız yoxdur. Heç bir versiyam yoxdur. Heç bir versiyanız yoxdur. Köməkdən istifadə eləmək istəyirsiniz, Rəşad. Rəşad Şahmanov, Bakı Mühəndisliyi Universiteti, İqtisadiyyat və İdarəetmə Fakültəsi, magistr 1-ci kurs. Səhv eləmirsə 1994-cü ilin sentyabr 20-sində əsrin müqaviləsi bağlanmışdı. Ona görə də neftçilər günüdür, yəni neftçilərin. Çox sağ olun, Rəşad. Pərvanə xanım, Rəşad deyir ki, bu neftçilər günüdür və həmin gün, yəni sentyabr 20-si əsrin müqaviləsi imzalanıb. Düzdür, həmin tarixə uyğun, düzdür. Razılaşdım. Razılaşırsınız. Belə asan sualda kömək götürmək, Pərvanə xanım, 20 sentyabr tarixində əsrin müqaviləsi adı altında dünyanın aparıcı neft şirkətləri ilə bir müqavilə bağlanmışdı. Və əsrin müqaviləsi adlanıb, əsrin kontraktı adlanır bu müqavilə. Və bugün bu tarix neftçilər günü kimi qeyd olunur. Düzdür. Rəşad iki dəfə sizə kömək etdi və sizə finala keçməyinizdə çıxmağa kömək elədi. Amma yenə də təbrik edirəm sizi. Siz finaldasınız, Pərvanə xanım. Və finalda biz sizə, Pərvanə xanım, uğurlar arzulayırıq. Çox sağ olun, buyurun. Əziz tamaşaçılar, biz isə keçid alırıq növbəti seçim turumuza. Orta əsrlərin son dövrlərində Ərəş adlanan bu ərazi Şirvan Bəylərbəyliyinin tabiliyində olmuşdu. 1873-cü ildə yaradılmış Ərəş qəzası 1929-cu ildə ləğv edilmiş və 1930-cu ildə bu rayon yaradılmışdı. Ərazisində 18-ci əsrə aid edilən Suruxay qalasının da yerləşdiyi bu rayonumuz hansıdır? Vaxt getdi. Cavad Cavadlı birinci olub. Cavad, buyurun, sizin cavabınız? Məncə Ağdaş rayonudur bu. Ağdaş deyirsiniz. Bəli, bu Ağdaş rayonudur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Cavad Cavadlıdır. Cavad, buyurun. Cavad, xoş gördük. Uğurlar sizə. Sağ olun. Bir maraqlı məlumat özünüz haqqında verə biləcəksiniz mi bizə? Ya da ümumi məlumat. Buyurun. Məlumat. 1999-cu Beyləqan rayonunda anadan olmuşam. 2005-ci ildə Beyləqan rayonu şəhər iqtisadiyyat tam ortaq məktəbində qəbul olmuşam. 2016-cı həmin məktəbi bitirib qəbul imtahanında 632 bal yığaraq Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının menecment ixtisasına qəbul olmuşam. Hal-hazırda ikinci kurs tələbəsiyəm. Boş vaxtlarımda bədii əsərlər, əsasən direktiv əsərlər oxumağı xoşlayıram. Çingiz Abdullayevin oxucularından biriyəm, əsasən. Başqa futbol da çox maraqlanıram, futbolu xoşlayıram. Və intellektual oyunlarda iştirak edirəm və intellektual oyunlara baxmağı da xoşlayıram. Aydındır. Cavad, sizə bir də uğurlar və gəlin mövzu seçimində keçək. Buyurun.
Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Cavad dil və ədəbiyyatı seçdi və biz Cavadla dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Cavad, ədəbi dildə sözün düzgün yazılış və düzgün tələffüz qaydası pozularsa, hansı norma pozulmuş olar? Vaxtı saxlayıram fikrinizə bu fonetik normadır. Fonetik norma. Bəli. Düzdür. Növbəti sual. Biz bütün qüvvəmizi vətənin müdafiəsinə sərf edəcəyik cümləsində əvəzliyin hansı məna növlərinə aid nümunə vardır? Vaxt keçsin. Keç. Vaxt getdi. Biz bütün qüvvəmizi vətənin müdafiəsinə sərf edəcəyik cümləsində əvəzliyin hansı məna növlərinə aid? Vaxt saxlayaq. Saxlayaq. Şəxs və təyin əvəzlik. Şəxs və təyin əvəzlik. Yəni hansı sözlərdir o? Biz şəxs əvəzi, bütün təyin əvəzi. Tamamilə doğrudur. Və üçüncü sual. Molla Nəsrəddin jurnalının aparıcı simalarından biri olan bu şəxsin Dəvət adlanan ilk kitabı 1905-ci ildə Qeyrət mətbəəsində nəşr olunmuşdu. Qəribə qutu, Cəhrəçi xala, oyun oyuncaq kimi məqalə və feliyetonların müəllifi olan bu ədib kimdir? Vaxt getsin. Vaxt getdi. Qeyrət mətbəəsində Molla Nəsrəddin Coğlu. Molla Nəsrəddinin bu jurnalın aparıcı simalarından biri. Variantım var, amma dəqiq bilmirəm. Əlqulu bəy Qəmküsar. Onunla Əli Nəzmi arasında qalmışam, neçə dəqiqə. Köməkdən istifadə eləmək istəyirsiniz. Rəşad Şəhvanlı, Bakı Mühəndisliyi Universiteti, magistr 1-ci kurs. Mənim fikrimcə Ömər Faiq Nemanzadə. Rəşadın fikrincə söhbət Ömər Faiq Nemanzadə ilə gəlir. Rəşada güvənirəm, qəbul edirəm. Güvənirsiniz. Razılaşırsınız. Razılaşırsınız. Və düz eləyirsiniz. Çünki bu Ömər Faiq Nemanzadədir, düzdür. Cavad, bu dil və ədəbiyyat mövzusu idi və növbəti mövzu. Coğrafiya mövzusu. Cavad coğrafiyanı seçdi və biz Cavadla coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Cavad, sual belədir. Bolqar çay hansı ölkə ilə Respublikamızın sərhədində yerləşir? Vaxtı saxlayıram. İran İslam Respublikası. Düzdür. Növbəti sual. Samux rayonu hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxt getdi. Samux rayonu. Hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxtı saxlayıram. Vaxtı saxlayaq. Gəncə Qazax variantım var. Bir dənə köməkdən də istifadə edeyim. Hər şeyi dediniz. Birinci variantlı dediniz, köməyi dediniz. Cavabınız? Gəncə Qazax, iqtisadi coğrafi rayonu. Gəncə Qazax. Bir köməyiniz də var idi. Kömək. Düzdür. Və üçüncü sual coğrafiyadan. Sual belədir. Bu yasaqlıq 22 iyun 2009-cu ildə Naxşivan Muxtar Respublikasında yaradılmışdı. Yaradılmasında məqsəd təbiət komplekslərinin qorunması, ekoloji tarazlığın saxlanılmasıdır. Şarur, Kəngərli, Babək və Şahbuz rayonlarının inzibati ərazilərində yerləşir. Söhbət hansı yasaqlıqdan gedir? Rahkes. Vaxt getdi. Suala baxın. Naxçıvanda yerləşən bu yasaqlıq hansıdır? Yasaqlıqlarda o qədər də yaxşı deyiləm. Köməkdən istifadə edirik. Köməkdən? Sizin heç versiyanız yoxdur. Kömək... Yox, kömək heç. Deyirəm, versiyanız var mı? Versiya yox, yasaqlıqlardan çox sevim. Araz boyu var, oradakı, o ərazlar Arpa çayı yaxınlanır ki. Düzdür.
variantım var belə Arpaçay dövlət yasaqlığı. Sadəcə dəyək üstündə durur. Amma kömək eləyən də yoxdur. Cavab verirsinizsə özünüz cavab verməlisiniz. Cavabınız? Heç yerdə variant yoxdur kömək. Yoxdur. Cavabınız? Var yerdə. Variant var axı, kömək var. Kömək götürürsünüz? Kömək götürürüm. Buyurun. Mahmudlu Mahmud, mənim fikrimdə cavab rivarit dövlət təbiət yasaqlığı. Mahmud deyir ki, bu rivarit dövlət təbiət yasaqlığıdır. Siz Mahmudun cavabı ilə razılaşırsınız? Bəli, buyurun. Mənim variantım yoxdur, razılaşaq da rivarit dövlət yasaqlığı. Amma mən sizə düzgün deyil, variantım da yoxdur. Rivarit dövlət yasaqlığı deyirəm. Qəbul edirəm variantı. Qəbul edirsiniz? Bəli. Rivarit qəbul edeyim cavabınızı? Edinim. Etdim. Siz cavab verəndə, öz variantınızı deyəndə, mən sizdən soruşdum. Qəbul edeyim öz cavabınızı. Arpaçay dövlət. Siz dediniz, yox. Kömək götürdünüz. İsrarla özdür. Mən bir neçə dəfə sizdən soruşdum. Elə deyilmi? Elədir. Sizin variantınız Arpaçay dövlət. Düz idi. Arpaçay dövlət təbiət yasaqlığı. Çox təəssüf, Cavad. Təəssüf, uğurlar sizə. Sağ olun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Qalıqları bu rayonun indiki Cavad kəndi yaxınlığında yerləşən Cavad şəhəri və Zəngənə kəndi yaxınlığında aşkar edilmiş şəhərgah Azərbaycanın orta əsr şəhərlərindən olmuşdur. Bu hansı rayonumuzdur? Vaxt getdi. Faiq Quliyev birinci olur. Faiq, buyurun, cavabınız. Mənim fikrimcə bu Sabirabad rayonu. Sabirabad. Düzdür, bu Sabirabaddır. Əziz tamaşaçılar, növbəti iştirakçımız Faiq Quliyevdir. Faiq, buyurun. Faiq, xoş gördük. Xoş gördük. Uğurlar arzulayıram sizə. Gəlin tanış olaq sizlə, buyurun. Mən Quliyev Faiq, Bakı Dövlət Universiteti Fəlsəfə Fakültəsinin birinci kursunda oxuyuram. Özüm Sabirabad rayonundanam. Yəni, boş vaxtlarımda deməyək, biraz daha çox, futbolla daha çox məşğul olam. İzləməyi də xoş deyirəm, bir də basketbol izləməyi daha çox xoş deyirəm. Yəni, bu qədər. Siz deməli, gələcəyin filosofusunuz, öyrəmi? Bəli. Fəlsəfəyə məşğulsunuz. Çox maraqlı sahədə sevirsiniz fəlsəfəni? Tam yox, prosta, yəni, məcburiyyət qarşısında. Sadəcə. Oxuyuram. Sadəcə bağlınız ora çatdı. Hədə, bağlı ora çatdı. Aydındır. Amma fəlsəfə elə bir fakültədir ki, onu sevmək və maraqlanmaq lazımdır əslində. Maraqlı bir sahədir. Həyat fəlsəfə üzərində qurulub, onu bilirsiniz də. Faiq, uğurlar sizə və gəlin keçən mövzu seçiminə. Gözəl mövzularımız var, buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Faiq dil və ədəbiyyatı seçdi və biz Faiqlə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Və birinci sual. Qoca yavaş-yavaş ayağa durdu. Cümləsində mübtəda hansı nit hissəsi ilə ifadə olunmuşdu? Vaxt getsin. Vaxt getdi. Yandıra bilərik, saxlaya bilərik. Saxlaya bilərik, saxlayaq vaxt. Sifət. Sifətlə ifadə olunmuşdu, düzdür. Növbəti sual. Daş sözü omonim kimi hansı nit hissələrinə aid olur? Vaxt getdi. Faiq, buyurun. Bir isim, bir də feil. Düzdür. Və üçüncü sual.
Lirik növün bu janrının mənası altılıq deməkdir. Hər bəndində 6 misra olan şeir şəklidir. Mirzə Ələkbər Sabirin Səttərxana əsərinin də yazıldığı bu janr hansıdır? Vaxt getdi. Altılıq. Təxmini versiyalarım var, amma hansı? Müsəddəs. Saxlaya bax. Saxlaya. Saxlaya. Müsəddəs. Cavabınız? Müsəddəs. Bu janr müsəddəsdir, düzdür. Neçə bal toplamışdınız? 408. 408. Bəli. Əslində pis bal deyil. Hədəfiniz hara idi? Hüquq fakültəsi. Hüquq fakültəsi. Bakı dövlət. Hamı hüquqşünas olmaq istəyir, amma filosof olmaq azdır. Filosof olmaq istəyən daha çətin hüquqşünas olmaqdan təbii ki, filosof olmaq. Mənim isə sizə məsləhətim budur ki, siz fəlsəfə daha çox meyl edəsiniz və gələcəkdə də məşhur filosof olasınız. Niyə də olmaz? Bu dil və ədəbiyyat idi. Mövzunu dəyişməliyik və buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Faiq tarix və etnografiyanı seçdi və biz Faiqdan tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 1786-1814-cü illərdə hakimiyyətdə olmuş Mir Mustafa xan hansı xanlığı idarə edib? Vaxt getdi. Köməyiniz də var. Lənkəran da ola bilərdi, Lənkəran. Ola bilərdi, yoxsa Lənkəran? Deyirəm cavab kimi. Cavabınız? Lənkəran xanlığı. Lənkəran xanlığı. Sizcə düzdür, səhvdir? Məncə düz olar. Düzdür, Lənkəran xanlığı. Növbəti sual. Hülakülər dövlətində 1319-cu ildə başlanan üsyanda yamçıların ordusu məğlub edildi. Qiyamçıların ordusu ilə döyüşdə göstərdiyi igidliyə görə Əbu Səidə hansı ləqəb verildi? Vaxt getdi. İgidliyə görə. Vaxt bitdi Faiq. Kömək də ola bilərəm mi? Kömək? Tanrının qolu versiyası var idi, amma kömək ola. Kömək götürmək istəyirsiniz. Rəşad Şafirnov, Bakı Mühəndis Üniversiteti, İqtisadiyyat və İdarəetmə Fakültəsi, Magistr 1-ci kurs. Mənim fikrimcə bu, Bahadır ləqəb verilmişdir bizə. Bahadır. Rəşad deyir ki, bu, yəni onun ləqəbi Bahadır idi. Mən də yadıma indi düşdü, Bahadır idi. Sizin də yadınıza düşdü indi ki, bu, Bahadır idi. Yəni, razılaşırsınız. Bəli. Bəli, Bahadır, düzdür. Və üçüncü sual, tarix və etnografiyadan. 1918-ci il dekabrın 7-sində işə başlayan Azərbaycan Xalq Cümhuriyyətinin parlamentinin ilk iclasında Əli Mərdan bəy Topçubaşov parlamentin sədri, bu şəxsi isə sədrin birinci müavini seçildi. Haqqında danışdığımız bu şəxs kimdir? Vaxt getdi. Vaxt bitdi Faiq. Sizin cavabınız? Cavabım tam dəqiqdir. Məhəmməd Həsən Hacinski demək istəyirəm. Məhəmməd Həsən Hacinski demək istəyirəm. Yox, o deyil. Çətini çəkirsinizsə kömək götürə bilərsiniz. Kömək götürək. Kömək. Rəşad, buyurun. Rəşad Şafirnov, mənim fikrimcə bu Həsən bəy Ağayevdir. Rəşadın fikrincə bu Həsən bəy Ağayevdir. Qəbul eləyək. Razılaşırsınız. Bu, Həsən bəy Ağayev idi. Düzdür.
Üçüncü sual idi tarix və etnografiyadan və artıq köməyiniz yoxdur. Ümumi mövzu seçim. Ümumini seçməkdirsiniz. Olsun ümumi mövzu. Faiq ümumi mövzunu seçdi və biz Faiqlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Faiq, Azərbaycan Respublikasının Konstitusiyasının 21-ci maddəsi nə haqqındadır? Vaxt getdi. Orta məktəbdə konstitusiya keçilib və əgər siz onu yaxşı öyrənmişsinizsə, bu suala cavab verəcəksiniz. Buyurun. Versiyam yoxdur. Versiyanız yoxdur. Evet. Amma versiyanız olmalı idi. Və mən insan hüquqları haqqında deməli cavabınız? Yəni insan hüquqları haqqında. İnsan hüquqları haqqında. Qəbul edeyim? Qəbul. Qəbul elədim. Bildiyiniz kimi Faiq, bizim yarışmamızın adı mən Azərbaycanlıyam. Və Azərbaycan Respublikasının, yəni bu sual elə-belə düşməyib və verilməyib sizə. Azərbaycan Respublikasının Konstitusiyasının 21-ci maddəsi bundan sonra belədir. Dövlət dili haqqındadır, Azərbaycan dili haqqındadır. Təəssüf. Faiq, çox təəssüf. Amma üzülməyin, sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Don Juan adı ilə Avropada yaşayan tarixi coğrafi əsərlər müəllifi Oruc bəy Bayat 16-17-ci əsrlərdə bu şəhərin əhalisinin 225 min olduğunu qeyd edirdi. Qarabağ bəylərbəyliyinin mərkəzi olan bu şəhər hansı idi? Vaxt getdi. Cavid Zeynalov birinci olub. Cavid, buyurun. Gəncə. Gəncə. Oruc bəy Bayat, Don Juan ləqəbli, Gəncə haqqında yazırdı. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Cavid Zeynalovdur. Cavid, buyurun. Cavid, sizə uğurlar arzulayırıq. Gəlin əvvəlcə özünüz haqqında tamaşaçılarımıza, qonaqlarımıza qısaca olaraq məlumat verin. Cavid Zeynalov, Ağdam rayonunda anadolmuşam. 2006-cı ildə Çoban kənddə orta məktəbinə daxil olmuşam. 2017-də həm məktəbi bitirdikdən sonra Dövlət Tarixçi Akademiyasına daxil olmuşam. Hal-hazırda Dövlət Tarixçi Akademiyasının Beynəlxalq Münasibətlər ixtisasının birinci kurs tələbəsiyəm. Bu qədər. Maraqlarınız, hobiləriniz? Yəni, normaldir, hər şey. Həm futbolla, idmanla, həm şey. Standart yəni. Futbolla maraqlanırsınız, musiqiyə. Kitabla qədər aram yoxdur. Kitabla aranız yoxdur. Normal bir şey. Aydın. Mövzu seçimi. Coğrafiya. Coğrafiya. Cavid coğrafiyanı seçdi və biz Cavidlə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Quton dağı hansı istiqamətdə Respublikamızın ucqar nöqtəsidir? Vaxt getdi. Vaxt getdi. Vaxtı dayandıraq. Dayandıraq. Şimal. Dayandıraq vaxtı. Vaxt dayansın. Şimal. Şimal. Şimal, düzdür. Növbəti sual. Qanıq Əyriçay vadisi hansı tektonik zonada yerləşir? Vaxt getsin. Vaxt getdi. Vaxt dayandı. Dayansın. Vaxt dayandıraq. İki versiyam var. Mənim kimdə Kürdağ arası çökəkliyi. Necə? Kürdağ arası çökəkliyi. Kürdağ arası çökəkliyi. Fikriniz düzdür. Və növbəti sual. Naxçıvan dağlıq fiziki coğrafi rayonun digər adı necədir? Vaxt getdi. Naxçıvan dağlıq.
Naxçıvan Dağlıq Fiziki Coğrafiya rayonunun digər adı. Versiyam var. Saxlayaq. Günlük qapıcıq. Günlük qapıcıq. Amma nəsə inamsız cavab verirsiniz. Yoxsa? Yox, iqtisadi və fizikini qatışdırdım. Amma günlük qapıcıq. Bu düzgün cavabdır. Coğrafiya mövzusu bitdi və mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Cavid dil və ədəbiyyatı seçdi və biz Cavidlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Əhmədin oxumağı hamının xoşuna gəldi cümləsində mübtəda nə ilə ifadə olunmuşdu? Vaxt getdi. Saxlayaq. Saxlayaq. Üçüncü növ təyini söz birləşməsi. Üçüncü növ təyini söz birləşməsi deyirsiniz və düzdür. Növbəti sual. Yuxarı mərtəbələr işıqlı görünürdü cümləsində təyin nə ilə ifadə olunmuşdu? Vaxt getməsin. Buyurun. Zərf. Zərf. Nə zərfidir bu? Bu yer zərf. Yer zərf. Tamamilə doğrudur. Və üçüncü sual. Hörümçək və ipək qurdu təmsilinin, ağacların bəhsi alleqorik şeirinin, İskəndər və fəqir mənzum hekayəsinin müəllifi kimdir? Vaxt getdi. Təmsil. Ədəbiyyat. Hörümçək və ipək qurdu. İskəndər və fəqir mənzum hekayəsinin. Bu çox məşhur bir... Kömək. Rəşad abi. Rəşad Şahverinov, mənim fikrimcə Mirzə Ələkbər Sabir. Rəşadın fikrincə bu Mirzə Ələkbər Sabirdir. Qəbul edirəm. Qəbul edirsiniz. Bu Mirzə Ələkbər Sabirdir, düzdür. Cavid, bu dil və ədəbiyyatın üçüncü sualı idi. Bir köməyiniz getdi, amma bir köməyiniz hələ var və biz üçüncü mövzunu seçməliyik. Tarix və etnografiyanı. Tarix və etnografiyanı, aha. Cavid tarix və etnografiyanı seçdi və biz Cavidlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Eldənizlər dövlətinin paytaxtı, Naxçıvanda tikilmiş Qoşa Minare abidəsi, Yusif İbn Küseyir türbəsi neçənci əsrdə inşa edilmişdir bu abidələr. Vaxt getdi. Vaxt getməz. Getməz. 12-ci əsr. 12-ci əsrdə. Düzdür. Növbəti sual. Azərbaycanın ilk dövlət muzeyi 1919-cu il dekabrın 7-sində açılmışdır. Bu hansı muzeydir? İstiqlal. Hı? İstiqlal muzeyi. İstiqlal muzeyi. Bu İstiqlal muzeyidir. Düzdür. Və 9-cu sual. Bu, Səfəvi Şahı 1-ci Təhmasibin dövründə buraxılmış xırda gümüş sikkə idi. 20 dinar dəyərində olan bu sikkələr necə adlanırdı? Vaxt getdi. Birinci Təhmasibin dövründə buraxılmış xırda gümüş sikkə idi. 20 dinar dəyərində. Bəli. Vaxt bitdi, versiyanız yoxdur. Versiyam var, amma dəqiqləşdirmək istəyirəm. Ha, kömək istəyirsiniz. Mən niyə soruşuram? Çünki kömək eləyən yoxdur, yəni, cəhd eləyən də yoxdur. Cavid, cavabınız? Bist. Cavid. Bisti də var, amma dəqiqləşdirəm mən. Olsun. Necə? Bisti olsun. Necə? Bisti. Dişti? Dəqiq bilmirəm. Dəqiq bilmirsiniz. Bisti deyirsiniz. Qabul edeyim onun cavab kimi? Hı? Olsun. Olsun. Cavabınız? Bisti. Bisti. Qabul etdim. Cavid. 9-cu sualı idi. 9-cu sualı, eləmi?
Və bu suala düz cavab versəydiniz, siz finala keçəcəkdiniz. Və 9-cu sualdan oyunu tərk eləmək sizcə necədir? Necə hissdir? Biraz yaxşı olmadı ama. Siz oyunu tərk eləmirsiniz, finala keçirsiniz. Bu bistidir, düzdür. Təbrik edirəm, finalda uğurlar. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, beləliklə biz iki finalçı ilə keçid alırıq final turumuza. Beləliklə, final. Əziz tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki finalçımız, iki iştirakçımız var. Pərvanə Bəşirli və Cavid Zeynalov. Əziz finalçılar, finala gəlib çatmağınız münasibəti ilə ürəkdən təbrik edirik sizi və uğurlar arzulayırıq. Unutmayın ki, final turumuzda biliklə yanaşı çevikliklə tələb olunur. Final turumuzun qaydaları isə seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basacaqsınız. Kimin işığı birinci yansa, o cavab verəcək. Şərtlər aydındırsa, diqqətli olun, final sualı. Sual belədir. 13-14-cü əsrdə yaşayıb yaradan şairlərdən biri olan Öfədi Marağayının bu əsəri ensiklopedik xarakter daşıyır. Bu əsərdə o dövrdə ədəbi dairələrdə geniş yayılmış bir çox humanist fikirlərin bədii təqdimatı verilmişdi. Əfsanəvi hökmdar Cəmşidin dünyanın hər yerindən xəbər verən bu poema insan və cəmiyyət həyatının, eləcə də təbiət hadisələrinin bir çox cəhətlərini oxucunun qarşısında güzgü kimi açır. Humanist fikirlər aşılayan bu əsər necə adlanır? Vaxt getdi. Pərvanə Bəşirli birinci olub. Pərvanə xanım, cavabınız? Mənim fikrimcə bu Cami Cəmdir. Fikrinizcə bu Cami Cəm. Siz dediniz ki, ədəbiyyatla maraqlanırsınız. Oxumusunuz bu əsəri? Oxumamışam, amma biraz məlumatım var ki, həm insan həyatından, həm də təbiət hadisələrinin qarşılıqlı şəkildə verilməsidir. Yəni, uyğunlaşdırırlar əsərdə. Oxşarıq əsəri. Nə zərədən oxumusunuz yəni, bu əsər haqqında? Aydındır. Cavid, siz heç cəhd eləmədiniz. Versiyanız yox idi. Aydındır. Humanist fikirlər aşılayan bu əsər, Pərvanə xanım, sizin dediyiniz kimi Cami Cəm adlanır. Düzdür. Beləliklə, əziz dostlar, bugünkü yarışmamızın qalibi Pərvanə Bəşirlidir. Pərvanə xanım, buyurun. Təbrik edirəm sizi. Və onu da qeyd edəyim ki, bugünkü yarışmamızın qalibi kimi onluğun oyununda siz qarşıdakı oyunlarımızda, yarışmamızda ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız və sizin hədiyələriniz Pərvanə xanım, bu diplom Mən Azərbaycanlıyım intellektual oyununun qalibi Gənclər və İdman Nazirliyinin hədiyəsidir, diplomudur. Notebook isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Əslində, Pərvanə xanım, bu günə qədər, yəni mənim aparıcı olduğum dövrdə Mən Azərbaycanlıyım bilik yarışmasında mən sizi qədər əzmkar, gənc görməmişəm. Yəni, öz məqsədi uğrunda siz iki dəfə dediniz, imtina eləmişsiniz qəbul olduğunuz universitetdən, fakültəsindən və nəhayət ki, istədiyinizə nail olmuşsunuz. Bu deməkdir ki, siz gələcəkdə də istədiyinizə nail olacaqsınız. Və bütün yaradıcı heyətimiz adından sizə uğurlar arzulayıram. Və sizin ürək sözləriniz varsa, varmı? Səsləndirə bilərsiniz, buyurun. Mən ilk öncə orta məktəb müəllimlərimə və kurs müəllimlərimə dərin minnətdarlığımı bildirirəm. Və buradan H171-in qızlarına salam deyirəm, öz qrupumuzun. Və sonda bir fikir səsləndirmək istəyirəm ki,
həqiqətən heyran olduğum bir dərin siyasətçi Heydər Əliyevin bir sözü var ki, mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Çox sağ olun. Fərva xan, biz sizə uğurlar arzulayırıq və biz də fəxr edirik ki, Azərbaycanda sizin kimi gənc, hələ mütəxəssis deyilsiniz, gənclər var. Sizə uğurlar arzulayırıq və görüşənə dək. Çox sağ olun. Təbrik edirəm. Bu da son, əziz tamaşaçılar. Son dedikdə bugünün bu buraxılışımızın sonu. Gələn həftə yenidən görüşəcəyik və yenidən bir daha doğma Azərbaycanımıza bilik səyahətinə çıxacaq. Çünki məqsədimiz vətənimizi tanımaq və ən əsası da tanıtmaqdır. Sağ olun, görüşənə dək.